Rusiya qoşunları Ukraynanın enerji infrastrukturuna kütləvi hava zərbələri endirib. Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə, son sutkada Rusiya tərəfi 82 hücum silahından, o cümlədən 40 pilotsuz uçuş aparatından istifadə edib. 57 ədəd raket və dronun vurulduğu bildirilir. Xarkov yenə əsas hədəf olub. Xarkov şəhərinin və bölgənin mühüm infrastrukturuna azı 10 hücum həyata keçirilib. İnsan tələfatı yoxdur, deyə Xarkov vilayət hərbi administrasiyasının rəhbəri Oleq Sinegubov bildirib. Hücum nəticəsində vilayətdə elektrik enerjisinin verilişində fasilələr qeydə alınıb. Sinegubov əlavə edib ki, yaxın saatlarda şəhərdə metro fəaliyyət göstərməyəcək. Ötən gün isə vilayətə raket zərbəsi nəticəsində 3 nəfər həlak olub, bir neçə nəfər yaralanıb.